İstanbul'da Küçükçəkmecədə səhər saatlarında 3 mərtəbəli bina çöküb. Küçükçəkmecə bələdiyyə başçısı hadisə ilə bağlı son vəziyyəti açıqlayıb. Başçı Kamal Çəbinin sözlərinə görə binanın çökməsinə səbəb damda qanunsuz tikinti aparılması olub. İş üzrə bina sahibi və birinci mərtəbədəki dönərxana sahibi saxlanılıb. Xatırladaq ki, səhər saatlarında İstanbul'da 3 mərtəbəli yaşayış binası çöküb. Nəticədə bir nəfər həyatını itirib, 8 nəfər yaralanıb.